Salam əziz dostlar, əziz tarix sevərlər. Bu video mövzu Səfəvi İmperiyası haqqındadır. Səfəvi İmperiyası da bütün paşaların hakimiyyət dövrünə toxunmaq istəyirəm. Bəzi xüsuslarda öz fikrimi bildirmək istəyirəm. Baxanda Azərbaycanda qurulu ən böyük imperiya oldu da, Səfəvi İmperiyası. 235 il mövcud oldu. Ümumiyyətlə Səfəvilərə baxanda, yəni Səfəvilər təxminən 13-cü əsrdə başlayır da, Şeyx Səfin vaxtından hakimlik, Ərdəbil hakimliyi, sonradan imperiya çevrilənən sonra cəmi baxanda 500 ildən artıq mövcud oldu da demək olar ki. Azərbaycanı idarə etmiş ən uzun sülalələrdən biri idi demək olar ki, Səfəvilər. Nə demək olar ki, 10 padşah idarə, yəni 11 yazılı əslində baxsaq 10 padşah idarə elədi da bu 235 ildə. İki şah İsmail olub, iki şah Təhmasib olub. 3 Şah Abbas olub, 1 Məhəmməd Xudabəndə, 1 Şeyx Səfi, bir də ki, onu deyim, bir də Şah Səfi, bir də ki, bir də ki, Şah Hüseyn. Amma Şah Süleyman, yəni mənbələrdə bilir ki, Şah, 2-ci Şah Abbasın özü idi. Sadəcə, 1-ci Şah Abbas adını taxta çıxandan sonra o qədər böyük bəlalar oldu ki, ölkədə artıq taxtdan enib yenidən taxta çıxdı. Hansısa bu görünməmiş bir hadisə idi. Çox nadir hallarda belə şeylər olur. Həm də bir şey fikir verin ki, əziz dostlar, birinci Şah İsmail güclü şah idi. Məsələn, bir çox rekordları sadalamaq olar da, məsələn, gələcəkdə videonun gedişatını sadalayacağım. Ən güclü qüdrətli Azərbaycan hökumdarlarından biri idi, birinci Şah İsmail. Amma ikinci Şah İsmail çox zəif olub, bir il hakimiyyətdə olub. Fikir verin. Birincilər güclü olub, ikincilər zəif olub. Birinci sonra Təhmasib çox güclü olub da, 53 il haradasa idarə elədi da Səfəvi İmperiyasını. Bilmirəm, son min ildə demək ki, bu Azərbaycanı bu qədər idarə edən, bu qədər 53 il idarə edən bir padişah mən tanımam şəxsən. Bəlkə Alban Atropatena padişahları sırasında var bu qədər. Hətta Cavanşir də 39 il bu qədər heç hakimiyyətdə olmamışdı. Biraz az zəif yazılıb, yəni Albaniya Atropatena tarixi də çox qədim olduğuna görə. Amma birinci Şah Təhməsib sözüm bundadır. Güclü şah olub, çox qüdrətli olub. Doğru olmaz. Ölkəni qorudu, dağılmağa qoymadı. Ətrafdakı düşmənlərə qalib gəldi müxtəlif üsullarla. İkinci Şah Təhməsib çox zəif olub. Onun vaxtında ölkədə dəhşətli münaqişələr oldu. Hər tərəfdən düşmənlər Səfəvilərin üzərinə yürüşlər edirdi. Ölkə kasıbı idi, bədalar, müharibələr, hər şeydə çox ölkə çox zəifləmişdi dövlət həddən artıq. Sonra birinci Şah Abbasın vaxtında ən qüdrətli vaxt idi Səfəvilər dövlətinin. Sonra baxanda üçüncü Şah Abbasın vaxtında amma ikinci üçüncü. Yəni, artıq o qədər də gözü deyildi. Əsasən də 3-cü Şah Abbasın. Yəni, həqiqətən də qələbədir. Birincilər gözlü olub, ikincilər, üçüncülər belə zəyib. Ümumiyyətlə, baxanda, Şah İsmaildən başlayaq da, 20 üçün hakimiyyətdə oldu, məsələn, 7 açıq döyüşdə qələbə çaldı. Onun vaxtında azı 15 qələbə, hansı ki, mən bilirəm. Bəlkə bundan da çoxdur. Mən bildiyim bu qələbədir. 15 qələbə çalıb Səfəvi ordusu, Qızılbaş ordusu. 7-sini özü açıq meydan döyüşünə qələbə çalıb. Sonra 8-sində hadisa əmirlər qalib gəlir. 15 böyük qələbədir. Şah İsmailın dövründə təxminən Qızılbaş ordusu 3 dəfə məğlub oldu. 2 dəfə Osmanlılara, bir də ki, Şeybanilərə. Şah İsmail ümumiyyətlə baxanda həqiqətən də ən böyük sərkərdələrlə, məsələn, Makedon İskəndərlə müqayisə olunacaq bir şahidə həqiqətən. Amma onun döyüşlərinə baxanda dəfələrlə bir döyüşlərdə düşmən orduları ondan bir neçə qat çox oldu. Məsələn, Şirvanşahlarla döyüşlərində yazılıb mənbələrdə bildirir ki, Şirvanşahlar 30 minə yaxın, yəni 26 minlik qoşun çıxarmışdı. Onun qızılbaş ordusu 7 min idi. 4 dəfə çox. Yəni bununla darmadağın elədi Şirvanşahlar. Fərrux Yasar Şirvanşahlar öldürüldü. Şimali Alqonlar dövlətinə qarşı döyüşəndə Əlvət Mirzənin 30 minlik qoşunların üzərinə yürüş eləmişdi Şah İsmailin. Bunda da 4 dəfə çox idi Şah İsmailin ordusu. Şah İsmailin, daha doğrusu Alqonlar ordusu Şah İsmailin ordusundan 4 dəfə çox idi. Sonra Cənubi Alqonlar dövləti üzərinə yürüyəndə Şah İsmailin 12 minlik qoşunla yürüşə çıxmışdı. Amma Murad Mirzə 70 minlik ordu ilə qarşısına çıxmışdı Şah İsmailin. 5 dəfə
ne kadar 5-6 defa çok eyleri artık. Sonra Şeybani Han'la Kazak Han'ın ordusu deyilene göre Şahsımal'la karşı ortasında olan dövüşte yazılıb ki Şahsımal 30 min ordusu olur. Ama Şeybani Özbek Kazak ordusu 200 bin satırdı. Gör 7 defa özünden çok. Yani bazı böyle sərkərdələr var ki həqiqətən de. Mesela Makedonya isteyenler kimi, Sezar kimi sərkərdələr var ki yani onlar için o kadar da əhəmiyyətli deyil. Ona karşı döyüşen ordunun sayı ondan 5 dəfə, 7 dəfə çoxdur. Yani onlar həmişe qalib gəlirlər. Bir sözden güclü sərkərdələr için bu problem deyil. Mesela Şahsmalda nadir bir şahlardan ki 4 dəfə, 5 dəfə, 6, 7 dəfə özündən çoxuydu düşman oldular. Ama həmişe qalibə çalırdı həqiqətən də. Ümumiyyətlə, o da həmin dövrdə qızılbaş olsun da ruh yüksəkliyi çox yüksək idi. Ama həqiqətən çox tərifə layiqdir Şahsmal. Bu mahir sərkərdə olduğunu, ne kadar mahir sərkərdə olduğunu göstərir. Ümumiyyətlə bir şey de deyim ki, fikir verin. Şah İsmail taxta çıxanda 14 yaşı olur da 1501-ci ildə. Şah Təhməsib de taxta çıxanda 10 yaşı olur. Şah Abbas taxta çıxanda 16 yaşı olur da. Bəzi dövlətlər de var ki, məsələn Osmanlı İmperiyası Sultan Süleymandan sonra gənclər belə 10-14 yaşlı sultanlar, padşahlar hakimiyyətə taxta çıxanda problemler olur, müharibələr olur, müharibələrdə daxildə çoxlu münaqişələr olur, müharibələr uduzurlar. Ama səfəvilərdə bunu görmək olmur. Şah İsmail gənc olsa da, neçə döyüşlərdə, dalbada düşmən orduların darmadağını elədi. Şah Abbas da belə olur, Təhmasib də belə olur. Şah Abbas Şəki hakiminin o qoşununla, Şirvanşahlarla, sonra Əlvənd Mirzənin ordusuna karşı çıxanda 13-14 yaşı olur. Təhmasib de Şeybanlara üstün gelende kim birinci Təhmasib 14 yaşı olur 1528 ilde. Şah Abbas da çok genç olur. 16 yaşında hakimiyyete tahta çıxdı 1587 ilde. Artık 90-cı illerde 95'de yoksa 98'de artık Özbeklere galip geldi. Artık yani Səfəvilərdə bu həqiqətən de tahta genç yaşlarından çıxırlar. Ama həqiqətən üstün olur. Artık Şah İsmail demək olar ki bir döyüşü odur da, odursu da Qızılbaşlar qarşı o da ki bir çox tarixçilərin bildiyinə görə o da silah olmuyor, en çox ona görə. Həm də ki bir şeye fikir verin. Bax Şirvanşahlara qarşı döyüşəndə 26 minlik qoşun Şirvanşahı çıxmışdı ona qarşı 26 minlik. Sonra 30 minlik Əlvənd Mirzənin ordusu, 70 minlik Murad Mirzənin ordusu, 200 minlik Şeybani ordusu. Sonra Şəki hakimindən Dülqədir oğullarına bir o döyüşü var Şahsmalın. Bilinmir ki burada onların karşı ümumiyyətlə cəmi hesablayan Osmanlı İmperiyasının ordusunu hesablayanda ona karşı 200 minliklər. Cəmi hesablayanda Şahsmala karşı 600 minlik orduya karşı döyüşür Şahsmal. 600 min eli. Bu həqiqətən də rekord yazır. Ancaq Babəklə müqayisə oluna bilər. Başqa Azərbaycan hökmdarlarla. Qısası Şahsmalın hakimiyyət dövlət quruldu. Böyük ərazilər fəth olundu. Düz. Diyarbəkirdən demək olar ki Heyrata kimi, indi dövrümüzdə ki Pakistana kimi Səfəvilər imperiyası 3 milyon 500 min kvadrat kilometrdir hansı ki ərazisi Avropa ilə müqayisə eləndə tam qərbi Avropanın ərazisinə bərabərdir Şahsmanın qurduğu Səfəvi imperiyası tam İslandiyadan